Saloğlu Mebelin baş sponsorluğu, SD Grup Təmir və Tikinti Şirkətinin sponsorluğu ilə Kim Yatmış Kim Oyaq başlayır. Bax, bax. Ya, burada... İşdir. Ay, sabahımız xeyir olsun. Kim yatmış, kim ayaq evini izləyən dəyərli izləyicilərimiz. Biz yenə də ən pozitivindən, ən enerji dolusundan günəşə oğlayıb sizin evinizə gətirdi bu qış günündə. Necədir, istidir? Demişdik, bu dəfə günəş bizim tərəfdən doğacaq. Günəş bu evdən çıxacaq. Təbii ki, hər kəsin gün uğurlu olsun, hər kəsin həftə sonu xoş keçsin. Yeni ili, artıq köhnə yeni ili də yola salırıq. Çıxın da bu bayram havasında, millət işləmək istəmir. O qədər bayram deyiz ki, heç kim işləmək istəmir. Amma biz işləyirik, biz çalışırıq və çalışırıq ki, sizin zövqünüzü oxşayaq. Necə ki, bunu öz musiqiləri ilə bizim DJ Altxayat, Azik Altxayat. Darıxmışdı bu Altxayat mövzusu üçün. Azik, necəsən? Sağ olun, siz necəsiniz? Sabahınız xeyirli olsun, uğurlu olsun. Siz süpürsünüz. İkimiz darıxlanmışıq belə özümüzdə. Azik darıxlayır. Azik dərddən arıqlıyım. Eşqdən arıqlıyım. Sevgidən. İki sevən insanın arasında arzu tutmaq deyirlər. Savabdan mı həyata keçir? Amma tutmaq olar savab. Yəni, arzu tutmaq olar. Niyə, məncə lazım deyil. Mənim arzularım olsun, çəkin arzularım. Qızıl balıq mənim dərdimdən getdi. Yandı, qızardı, getdi. Biz artıq günə başladıq, həftə sonuna başladıq və bugün də efirimiz çox-çox maraqlı olacaq. Əslində, çox maraqlı deməzlər. Biz niyə deyirik? Ən azından o yatmışları oyadasız ki, baxın, görün hələ bugün gözünüz nə gözəlliklər görəcək. Bəli, gözəlliklər görəcək. Biz səhər idmanına gedirik, siz də gedirsiniz o birisi otağa. Kim yatıb sevdə bir-bir qapları sundurub, su tökürsüz üstlərini deyirsiniz, oyan idman vaxtıdır. İki dəqiqə sonra idman eləməliyik. Nə qədər ki biz gedirik hal-hazırda Spartaya, oradan sizi salamlayacaq. Salamlaşana qədər idman paltarlarınızı gəlin, bizimlə birlikdə idmana başlayın. Beləliklə, idman sevgimiz Spartada davam edir. Azik, göndər bizi Spartaya. Getdik! Gəldim, çıxdım Spartaya, amma könüllü yolda itirdim. Onun yerinə isə bizim profesional məşqçilərimiz bizimlədir. Bugün yenə də həkim, qıdalama üzrə mütəxəssis, sağlam yaşam üzrə mütəxəssis, bir nömrəli fitness məşqçi, düzgün fitnessin təlimçisi Ali Musayev. Bizimlədir, hər vaxtın xeyir. Hər vaxtınız xeyir. Xoş gəlmişsiniz bizim Spartaya. Sparta həyatı və təbii ki, artıq bizə yeni qoşulan yeni dəyərli dostumuz, o da profesional məşqçi, özü də fit bədən sahibi Vüsal Qulayev. Necəsən? Salam Həmid, tamaşaçıları salamlayırıq, xoş gəlmişsiniz. İndi bugün ikinizdən biri kim yatmış, kim oyaq? Buyurun, mən oyağam, Vüsal yatım. Vüsal, oyanmağa hazırsan. Oyandım, bayaqlar oyanmış. Artıq oyandırıb Ali hamını, biz də sizi oyadırıq, hələ bugün nə edəcəyik? Mənim ən çox sevdiyim, mən keçən səfər sənə edəcəkdim ki, ayaq məşq eləyək artıq, yəni mən ayaq məşqinin dəlisiyəm. Bəli, bugün ayaq məşqidir, ayaq məşqi bilir ki, ayaq bədənin böyük əzərlərindən biridir. Təbii ki, bədəni isti saxlamaq lazımdır, hava soyuyur, isti bədən temperaturunda məşqlərimizi eləyək. Bugün ayaqda başlayacaq, birinci pristaniya hərəkətimizdir. Oturub qalxma hərəkətidir. Oturub qalxma hərəkətidir. Bazı hərəkətlərindən biridir, vacib hərəkətlərdəndir. 4 say, 4 hərəkət 12 say eləyirik bunu. Yorulmuruq sonra. Təbii ki, əyəq məşqində, çox adam əyəq məşqindən sonra başqa əzələ qrupunda işləyir. Demək, əgər əyəq günü başqa əzələ qrupu işləyirsən, demək, sən əyəq işləməmsin. Deməli, ayaq işləməmsin, onu da deyim ki, bəylər ələ xüsus daha yaxın əyləşsin. Çünki bunu hər kəs bilir ki, ayaq məşqi bədəndə testosteronu çoxaltdığı üçün siz istənilən məşq etdiyinizdə daha yaxşı nəticə ala biləcəksiniz və bunu mən mütəxəssisimdən icazə alıb deyim. Bəli, elədir. Testosteron da bədəndə vacib olan elementlərdən biridir ki, nə qədər bədəndə testosteron yüksəlsə, o qədər sən hazırlıqlı olacaqsan məşqə və məşqi intensiv eləyib qutaracaqsan. Bəli, bugün məşqi yalnız və yalnız bəylər edir. Mən
Mənim biz burada nələr edəcəyik? Mən bildiyim qədərilə bu leg extension, yəni ayaq əzələsi üçün nəzərdə tutulur. Bəli, bunu da yenə ayağın vacib hərəkətlərindən biridir. Ayağın ön hissəsi üçündür. Bunun da 4 hərəkət, 15 say. Sayı nə qədər çox eləsək, o qədər yaxşıdır. Əzələyə ki, qan çox pump eləyir, dolur, əzələ elə tez böyüyür. Qan dövranı çox olur. Ümumiyyətlə, tələbələrə, yəni ki, hər bir fitness təlimçinin öz sevimli məşqi olur da. Əli Musayev öz tələbələrinə ən çox hansı məşq elətdirir? Valla, əgər həqiqəti desək, qol məşqi. Qol məşqi. Yəni, artıq bədən quruluşundan da bilinir ki, qol məşqi də. Amma qol məşqi deyil, vacib olan əzələ qruplarından biri əyaqdır. Və yenə deyirəm, bədənin ən böyük əzələlərindən də əyaq kürəkdir. Yəni, bədən istəyiriksə yaxşı formada olsun, əzələlərimiz cümrah olsun, əyağa önəm vermək lazımdır. Ən azı bir dəfə, mümkün olsa həftədə iki dəfə əyaq əzələsini işləmək lazımdır. Həmid bəy, bu da bizim vacib hərəkətlərdən biridir, vıpıd hərəkəti. Əyaq, çox sevdiyim. Ən gözəl hərəkətlərdən biridir. Maşallah, siz də düz edirsiniz. Bir balaz ayağınızı açın. Çəki çoxdur deyə. Maşallah, bu da yaxşıdır. Əli, ümumiyyətlə, 12 kilo ilə məşq etdim də hal-hazırda, düzdürmü? Mənim üçün o çoxdur, yoxsa yox. Mən ara sıra çünki məşq edirəm. Sizin üçün bu çəki çoxdur, amma ümumiyyətlə, bu hərəkətdə ağır çəkiyə çox önəm vermək lazım deyil. Düzgün hərəkətə, saya və yaxud da məsafənin uzunluğuna fikir verin. Çünki bu hərəkətdə ayağın bütün əzələlərinin hamısı işləyir. Burada mən bildiyim qədərli 15 addım önə, 15 addım arxaya və 5 kilo, 5 kilo önə məşq etmək olar. Olar, bəli, olar. Amma yenə bədənin əzələsinin gücünə uyğun olaraq o çəkini artırmaq olar. Misal, tələbələrin hamısı buradadır, deyəsən, artıq fikri yayınır o tərəflər. Bəli, çəkilişə təsadüf edib, tələbələrin hamısı gəlib. Amma bir Efreynə davam edirik. Bu hərəkətlər edirsən yoxsa? Marifləməli təbii ki, bu hərəkətlər edirsən yoxsa? Bu hərəkətlər belə ayaq məşqində vacib hərəkətdir. Bunu salırıq hər məşqə. Ali, artıq tələbələrinin tələbələri də burada. Bəli. Ümumiyyətlə, ayaq məşqi günündə biz yeməyimizə diqqət etməliyik, yoxsa yox? Çünki çoxlar deyir ki, balıq, yəni dəniz məhsullarına çox diqqət yetirməliyik, fosfor çoxdur, ayağa birbaşa gedir, yoxsa bu mifdir? Bu balıq məhsullarıdır, zülal, amma ən çox yaxşı olar ki, ayaq məşqindən qabaq öncə karbohidrat qəbul edək, bir də ən gözəli kartoşka. Ali, hal-hazırda leg extension-ın başqa bir növündəyi hal-hazırda. Bu, oturan yerdə ayağın arxa əzələsi üçün işləmək üçün olan avadanlıqdır. Leg curl, səhv etməsi öyle adı. Bəli, ayağın arxa əzələsi üçündür. Təbii ki, bu da vacib hərəkətlərdən biridir. Tövsiyə edirəm hamı işləsin. Ayağın arxa əzələləri bəzən ən çox xanımlarda selülit olur, arxa hissədə. Bunu, bu arxa əzələlərin həm bu, həm başqa hərəkətlər var ki, onların hamısını işləsinlər. Ümumiyyətlə, bunu nə qədər çəkinlə işləməli ki, ayağımızın arxa əzələsinə çox da güc verməyək? Yenə deyirəm, çəkinin insanın öz bədənin gücünə uyğundur, amma sayı deyirəm ki, 15-20, 12-15, 15-20. Bu sayılar ətrafında əzələni yükləmək lazımdır. Yəni, nəzərinizdə tutun ki, daha çox yük ayağın arxa əzələsinə düşdüyü üçün biz ayaq üstə olduğumuzda, yəni onu çox da gücə salmaq lazım deyil. Müəllim nə deyirsə, onu eləyin, artığını eləməyin. Sonra əziyyət çəkərsiniz. Ümumiyyətlə, sözdən çıxan tələbələr olur, yoxsa yox? Və onlarla bizim onlara cəzamız necə olur? Bizim cəzamız məşq proqramı biraz da ağırlaşdırırıq, setlərə salırıq. Qapını bağlayırıq, keçəri qaçdı yox. Suar. Misal, sən necə cəzalandırırsan? Ayaq üstə saxlatdırıram. İkincidə? Təbii ki, ümumiyyətlə, bu ayaq elə bir əzələ qrupudur ki, bunu çox tələbənin yükləmək olmaz. Asta-asta, xırda-xırda vərdiş elətdirirsən, öyrəşdirirsən ona və birdən-birə özü artıq sizə deyir ki, mənim bugün ayaq günümdür, məşq keçməyə, ayaq məşq keçməyə. Necə ki, mən ayaq məşqini sevirəm, sevdiriblər, elənin içində də siz də sevdirirsiniz. Başlayaq. Getdik. Əlavələrimiz varmı? Yəni, ayaq məşqində əlavə qidadan ümumiyyətlə istifadə etməli, yoxsa yox? Təbii ki, əlavə qidadan istifadə etməli. Beça önəmlidir, vacibdir bütün məşqlərdə. Könüllün sevimli əlavəsi, beça. Məşqdən sonra whey proteindir, vacibdir. Təbii ki, indi öz istəyimizdən asılı olaraq bir də məşqlərin məsləhəti ilə uyğunlaşıb, kreatinə istifadə etmək lazımdır. Kreatin ümumiyyətlə necə təsir edir bədənə? Kreatin bədəndə təsir olur ki, güc verir. Enerjini oradan alırıq. Bəli, enerjini ondan alırıq.
yəni bəyəklarda qeyd elədim. Yəni bu əlavə qida məhsullarından vacibdir ki, məşq proseslərində istifadə edək. Əgər biz əlavə qida məhsulsuz məşq edirsə, o məşqin ziyanı var. Çox adam əlavə qida məhsulunun ziyanından danışır, amma məşq vaxtı onlar vacib olan bir elementlərdir. Təbii ki, siz sadəcə idman etmədən əzələ kütləsi yığmaq istəyirsinizsə, o qidalardan ümumiyyətlə istifadə etməyin. Amma idman vaxtı əzələyə güc verən, bədənə tonus verən və təbii ki, sizin nəticənizi daha yüksək belə deyək də, səviyyədə göstərə biləcək bir məhsullardır ki, onları siz qəbul etsəniz, daha çox nəticə əldə edəcəksiniz. Necə ki, biz edirik artıq. Burada nə et deyəli? İkra. İkra, yəni ayağımızın bildiyimiz bu baldır. Baldır hissəsinin ikra hissəsidir. Vacib hərəkətlərdən biridir. Yenə deyirəm, bütün bədənin əzələlərinin hamısı vacibdir. Bir dənə boyun əzələsindən başqa ki, bu idmanda boyun əzələsinə çox diqqət eləmirlər. Ümumiyyətlə, Əli, ən düzgün fitness bədən necə olmalıdır? İdeal fitness bədən deyəndə ideal bədən quruluşu tam arzu olmalıdır. Məsələn, qabarıq şəkildə olmamalıdır hər şey. Əzələlər bir-birinə simmetrik uyğun olmalıdır. Yəni, bildiyimiz üç günlük bədən, yoxsa aşağı da proporsional gedməlidir? Yenidirəm, insan bədən forması, yəni o əllə göstərmək olmur, amma ideal bədən çəki boya uyğun olmalıdır. Təbii ki, əzələlərinin forması var. Amma bizim elədiyimiz idman növündə biz əzələ kütləsinin böyüklüyünə, formanın yekəliyinə, bu istəyimiz çox olduğuna görə, yəni biraz ideal bədən formasından kənara çıxırıq. Amma ideal bədən forması ayrıdır. Bizim məşqdə elədiyimiz, bizim fikirləşdiyimiz xəyalımızdakı bədən forması tam ayrıcı. Mən fikirləşirəm ki, mən ideal bədən forması istəyirəm. İnşallah. Əldə eləyəcək. İnşallah. Spartada. Hər şey insanın əlindədir. Burada nə edəcək? Zumnaqamidir, bu da ağır hərəkətlərdən biridir. Ayaq hərəkətidir. Axırıncı hərəkətimizdir. Burada da sayı 4 hərəkət, 15 sayı eləyirik. Sayı saxlayıb çəkini artırmaqla. Çox danışmaqdansa göstərək. Qoy düzgün idmanı görsünlər. Ali, içdiyin nədir? İçdiyim whey protein. Whey protein, ayaq məşqindən sonra mütləqdir. Yoxsa ümumiyyətlə hər məşqdən sonra? Hər məşqdən sonra vacibdir. Əlavə qida məhsulları ilə qidalanma. Məşqdən sonra qana tez həzm olunur. Məsləhət olur ki, yaxşı olar su ilə. Südlə yox. Südlə də məsləhət, amma su ilə nəyə görə? Su mədədən tez sorulur qana. Tez sorulsun deyə. Sən ən çox hansı əlavə qidaları sevirsin? Beçav var bizdə, amino var. Sən özün ən çox hansını istifadə edirsən? Əsasən istifadə elədiyim protein olurdu ki. Məşq əsnasında olurdu, beça, protein ikisi. Protein bildiyiniz bu içib o bizim broiler toyuqlarına vurulan iynələr kimi bir effekt yaratmır. Protein sadəcə və sadəcə əzələni gücləndirir və onu daha çox relief edir. Yenə deyirəm, adından göründüyüm ki, əlavə qida məhsulu. Yəni, qidaya əlavədir. Bu, təbii ki, steroid deyil. Bu, idmançının belə loru dillədiyim. Uşaq necə mamlı qaşa yemir, idmançının mamlı qaşasıdır. Bunu belə öz dilimizdə belə formalı. Bir də maariflənmək lazımdır, girib oxumaq lazımdır. Məşqçilərimizdən, savadlı məşqçilərimizdən təbii ki, əlavə qida məhsulları haqqında məsləhət almaq lazımdır. Öz bildiyimiz formada yox, məşqçilərin dediyi formada istifadə eləmək lazımdır. Protein istifadə qaydası var. Bax, elə siz də düzgün məşqi bizdən öyrənirsiniz, biz isə Spartadan öyrənib sizə çatdırırıq. Bu cür profesional məşqçilərlə nəticə tez əldə olunur və təbii ki, əlavə qidaları da unutmuruq və əlavə qidalara da aqressiv yanaşmırıq. Çünki bu, ən azından bildiyiniz təbii qidaların sadəcə bir az daha gücləndirilmiş yəni, və daha az ölçüdə olan bir miqdarıdır. Beləliklə, bugün də enerji dolu ayaq məşqimiz Spartada bitir. Lakin könül gəlməsə də mən özümü qaçıram, yetirəm ona. Bilməm, könüllərdədir. Məncə, xanımların zalında olmalıdır. Amma indi onu araşdıracaq görə. Səni düzgün idman edirdin, yoxsa yox. Onu gələn dəfə biləcək. Hələli isə reklamlara ayrılırıq. Sizi yenə də Spartaya dəvət edirik. Üsal, təşəkkürlər. Ali, sənə də təşəkkürlər. Həmişə idmanda və gələn həftə yenə də bizimlə dəyişilməz ünvanımız olan, səhər idmanımızın ünvanı olan Spartada görüşəcək. Getdi reklamlara. Azıq nə baş verdi orada elə? Mən slow. Slow, keçdik versiyaya. Danışmam çünki burada mətbəxtə yenə də qazanlar qaynır, yenə də tavalarda yağlar, ətlər qızarır.
Ay, bura necə dərtdədim. Çünki Nübar ailəvi restoranının şef başbazı Xəyyam bəy bugün bizimlədir. Xəyyam, xoş gəldi, səfa gətirmişsən. Yaxşı ki, bizi, belə deyək də, ac vaxtında bizi xilas edirsən. Əslində, heç kim soruşmur, həm içərsən, niyə bu qədər acsan? Çünki iki gün, mən ümumiyyətlə yemirəm bütün həftəni, 5 günü. Gözləyirəm şənbə və bazar günü çütdə elan edirəm özümə ki, Xəyyam üstə gecək, onu bugün yenə ağlayacaqsan. Keçən dəfə ağladın, uğurlu gəldi. Bugün artıq səni istəsən-istəməsən də ağladacaq. Bugün rəvan yoxdur, soğan var. Xəyyam bəy, necəsiz? Sağ olun, yaxşıyam, siz nədəsiz, çox sağ olun. Gününüz uğurlu olsun. Sağ olun. Bugün Nübarın çox, belə deyək də, bu müştərisi olan gündə həftə sonudur, ələ xüsusda, hər kəs həftə sonu ailəsini götürüb gedir ora. Xəyyam, bizim harası xüsusi salamımız olmalıdır? Deyəsən, Avropa mətbəxtində danışsa, Avropa da bizə baxır, yoxsa? Bəli, bu ümumiyyətlə bizim bu ərbə kanalı izləyənlərimiz var, yaxın dostlarımız var. Çexiyanın Praqa şəhərindən bizi izləyirlər bura daimi. Emin bəylə, Zülfə xanımı buradan fürsətdən istifadə edib, salamlarımızı. Çoxlu-çoxlu salamımızı yetirik sizə. Yaxşı ki, ailənizlə şənbə və bazarınızı bizimlə açırsınız. Var olun. İnşallah bir gün sizin də qonaq. Restoranlar var mı? Yox, yox. Amma orada restoranlar çoxdur. Bəli, bəli. Gələcək yerə bizi restorana apararız. Təsəvvürlər. Orada restorana getmək üçün həmiz bu boyda yol gedər. Gedər. Xəyyam bəy, bugün ağız dadımızı hansı yeməklə dəyişirsiniz? Bugün bildiyimiz, hamının bildiyi toyuq ətindən manastırska hazırlayacaq. Burada sadəcə olaraq onu biraz dəyişmişəm, ingredientlərini dəyişmişəm. Tamamilə başqa cür hazırlayacaq onu. Manastır sayağı, amma fərqli olacaq. Fərqli olacaq. Elə sevirəm o filəni doğramağım. Çünki ən yüngül doğranan odur. Ən asan. Ən asan. Yəni, bıçaq itiləməyə ehtiyac yoxdur. Onu hətta çəngəllə belə doğraya bilərsən. Bilir, rahat. Hansısa bir yemək-yeməyə, hansısa məkana gedən insan mənim kimi soruşur. Neçə dəqiqəyə hazır olar? Və bu da əslində insanı biraz da çaşqın vəziyyətə salır ki, dediyim o 6-7 dəqiqə, 10 dəqiqə ərzində mən bu yeməyə hazıram. Olur. O tələsik vəziyyətlər də olur. Üzülürəm, sözünüzü kəsdiyimə görə, elə şeylər olmasın deyə siz öncədən, getmədən öncə Nübara zəng gəlirsiniz ki, biz 6 nəfər gələcəyik, 6-mız da çox ac olacaq, indidən gəlin. Yəni ki, elə də daha asan olur. Cicək Azik, qayıb öz vətəninə, öz yurduna xayiş edirəm səndən. Qısqananlar var sənə, Azik. Bəli, artıq sevimli cütlüyə çevirilmişsiniz, olmaz belə. Sən bilirsən də, Azik neçə həftədə biz Azərbaycanımızda görürük, amma Bakımızda görə bilirik. Bakıda görə bilirik, Azik yazırıb üçün böyle. Bir həftə Gəncədə gitti. Canım Azərbaycanım turundadır, bilirəm. Hə, şov göstərdi. Daha sonra Tovuzda. Tovuz, sən qayıtdın və hansı rayonda yenəsə getmişdi. Mən buradan Azikin ürəyində olan xanıma üzümü tutub demək istəyirəm ki, xanım... Aytac qulaqlarını heç yaxşı eşit. Siz tez-tez bunu çox uzaqlara buraxmayın, əzizim. Elə olmaz. Bir də görərsiniz ki, getdi ümumiyyətlə qayıtmadı. Həm biz Azik axtaracaq, həm siz. Ən yaxşısı yay aylarında, artıq biz danışmışıq, bilirsən də, Əbdülxalif deyir ki, aparıcı var, müğənni var, DJ dostları çoxdur, məkan var, çoxdur, məkan dost məkanı. Azikı tezliyi evləndiririk. Danay, danay, nay, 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 Nübarda söyləyək. Siz bizə Nübardan danışın. Gönülü ağlatmaq vaxtıdır. Soğan doğranıldı ki, başda. Aa, yox, makyajım çox. Onu mənə çox görmə, Allahım. Sizə musiqi olur. Bəli. Təbii ki. Ürəyimizdən keçən musiqilər orada dinləyə bilirik. Ümumi zaldan gəlir söhbət. Çünki ayrı-ayrı orada kabinetlər var ki, otaqlar var ki, orada biz karaoke ilə dinləyə bilərik. Ən azı ürəyimizdən keçən ikonları orada səsləndirməsi var. Gözdən uzaq, qulaqlardan uzaq, heç kimi musiqi zövqünü körramadan həmid alır əlinə mikrofonu, könül sən İnstagrama çəkir. Bugün o gündür. Bəli. Amma ümumi zalda da sizdə orada musiqi səslənir. Olur, saat 7-dən sonra canlı musiqilərimiz olur. Onlar gəlir, mən yarım saat oxuyum. Yeri gəlmiş, gəl. Ümumi zalda o günləri bir, belə deyək də, qurumuş ət gördüm. Biz də gördüm uşaqlar balaca balacını kəsib orada yeyə-yeyə gəlirlər. Yəni, o belə göz önündədir. Əslində dastı da o xüsusda hazırlanır. Bilirəm, amma ki, nə etməli? Mən dedim ağzım sulanmam, yəni də yemək adı çəkmədim, bir dəfə xayiş eləmişəm sizdən. Xəyyam bəy, bugün bir yemək hazırlayırıq. Bəli, bəli. Amma bu qədər el dilinəcə həngamə var ya burada. Onu gördü, bu həngaməni evinizdə eləməyin, bu qədər qabulaşdırmayın. Gedin elə oturun Nübarda. Əlbəttə. Bu bazarıqı evinizdə eləsək, Nübarda eyni hesabı vermiş olacaqsınız. Fərqindən dikin. Biz deməli, göbəliyiləri doğradıq. Üzərinə soğan əlavə elədik. Onu qızartmaqdayıq hələdə. Bəli. Burada isə toyuğun döş əti və badımcan.
Sonra bizə lazım olacaq, pendir lazım olacaq. Qarlanız pendir və qaymaq. Olan pendiri? Bir də qaymaq əlavə edəcəyik. Yenə qaymaq var, görürsən. Yenə qaymaq, yenə qaymaq. Bugün studiyamızda şirinlik paylaşdılar, konfet gətirdilər. Nə gözəl. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Bəli, dəyərli xanımlar və bəylər, bu özəl gündə sevən cütlülərin yeni həyatında sizi xoş gördüyü bugün çox gözəl bir gündür. Bugün yeni nağıl həyat başlayır. Bugün bizim bəyimiz və gəlimiz xoşbəxt həyata qədəm qoyur. Azıq orada fondu toymanızı verir, zəhmət olmasam. Həzində baş verir. Və bunun şərəfinə biz badımcan, fili və göbələk qızartması hazırlayırıq ki, siz də bunu sevənlərimizin şərəfinə dadıb onlara xoşbəxt edirsiniz. Nə atın buradan Həmidə? Niyə atır sanki? Elə bildim. Sən arxaya at, o tərəfə. Möhtəşəm salon səhnəsində sən toy idarə edirsən, amma olmaz. Bu bir anonsuydu. Yaxın günlərdə bu mövzunun da səsi küy yayılacaq. Bəlkə elə bugün, bilmirəm, bugün. Yayılacaq. Da ola bilər. Bugün də ola bilər. Yayılsın ellərə şad xəbərlər. Valla, təkə hər kəs xoşbəxt olsun. Amin, amin, amin. Sevgi ilə yaşasın və inanın ki, mən xoşbəxt olanda Xəyyən bəy. Qoyuram qarşıma bütün şiriniyyatları. Onda sən bugün çox bu xoşbəxtsin. Bu kimin şirinlisidir paylanılır? Buyurun. Mən belə başlaşdım ki, bu qarşılıqlı razılaşma əsasında qurulur da bu nigah, yoxsa yox. Nigahı daxil olmadan öncə, sualımıza cavab verin. Siz nigahı daxil olmaq barədə ətraflı düşünmüşsünüz mü? Sağ ol. Bilmirəm, valla. Keç belə bu sual. Nəhəmin. Dedim ki, mən xoşbəxt olanda, yalnız-yalnız fərqli və dadlı yeməklər axtarıram. Amma bişirmirsən. Yox, təbii ki, bişirmirəm. Mən amma xoşbəxt olanda həqiqətən bişirirəm. Özümün asılı bir məhzətdən çıxmaq. Bişirmirəm, bişirmirəm. Bişirə bilmərəm. Bir səniyə, Həmid. Bax, hər həftə Nübara getmək imkanımız var ən azından həftə sonu. Belə gözəl məkanda tanıyandan sonra əziyyətə dəymirik. Təbii ki, dəymirik. Bir də qiymətə gələndə, çünki xanımlar biraz ailə büdcəsində düşünən olurlar axı. Qiyməti də düşünəndə görürəm ki, çox az fərq eləyir evdə hazırladığımızla, misal üçün, yubarda hazırladığımızdə. Hədə, yəni, çox minimum bir şeydir, yəni, reallıqdan danışsaq, o üçün də görməyin də özünüzü. Xəmir yeməklərində ümumiyyətlə fərq eləmir, onu deyim. Xəmir yeməklər heç də. Gürcədə, nə bilim, yarpaq xəngəldə. Sən də bayaq iki dənə vermişdim, onun birini verdə mənə qarşıdır. Sən yedim, qutardım, mənə qalmadı. Çox qarşıyam, Xəyyən bəyədə saxlayın. Xoşbəxtliyi imza atan xanım. Nəsə, çox xoşbəxt görürsən də bugün. Olmaz belə. Hər xanım xoşbəxtliyə layiqdir. Ümumiyyətlə, hər kəs xoşbəxtliyə layiqdir. Amma xanımların üzünü ayın bilməlidir. Və bu, biz bəylərdən asılıdır. Bəli. Siz də ürəkli olun da biraz. Valla, nə deyim, mən ürəkliyəm. Bu mövzudan yatsınız da, evdə baxırlar sizə. Sonra evə sizi bıraxmaya bilərlər. Niyə ki? Xəyyən bəy eşitmir, bu mövzuda yoxdur. O öz işi ilə məşğuldur burada. Onun niyə də bu mövzudan xəbəri yoxdur? Yəni, yanlış fikirlərə düşmün, gözləyin. Bu sonra sobada hazır olmalı. Neçə dəqiqə? Arası bir 7-8 dəqiqə çəkir. Ay Allah, bu 7-8 dəqiqə niyə belə gec gedir? Həqiqətə vaxt getmir onda. Vaxt getmir onda. Hə, sobaya nəsə qoydunsa, yanıb belə baxırsan. Bir paltar yanı ilk dəfə mən tanış olanda, 4-5 yaşında belə oturub baxır bir paltar yanı. Ay Allah, bu necə olur belə fırlanır. Bir də ki, sobada... Onun qarşısında şəkil çəkdirib mən əslində təyyarədəyəm deməmsən. Onu da hələ bilmirdim. Hələ bilmirdim. Yəni, bu variantlar da var əslində. Sorudan o variantı biləndə gördüm ki, elə təyyarəyim ümumiyyət daha yaxşıdır. Elə şəkilə paylaşın deyil, bilər dördün arası gitsin, bəxtəvərçilik yoxuyurlar. Alırlar əllərinə bir daraq, başlayıb daramalısan. Ev dilində desək. Əslində, bugün bir neçə gün üzərindən keçsə də, bizim çox dəyərli bir dostumuz, bizim komandamızın Şirin Baba deyirik də, biz ona belə, yəni, belə həmişə pozitivdir, həmişə belə gülürüzü. Bizim Yağmurun ad günüdür. Ad günü idi, keçdi. Bilməmişəm. Bəli. Təbriklər, Yağmur. Yağmur, böyük oğlan olasan, daim ailənin başında olasan, övladlarının xoş gününü görəsən. Çünki insan valideyn olduqda artıq özünü unudur və övladını düşünməyə başlayır. İnşallah ki, nə dilirsənsə, hər bir şey həyata keçsin. Biz də daim səni çox istəyirik. Həmişə belə deyək də, komandamızın pozitivi və şirini qalıb. Bəzən ən əsəb vaxt verə geçin, zarafatları atır ortaya ki, insanın ilk nəfə olur. Məllimə, çəkil o yana. Məllimə. Oğlu da məllimə deyir özdə. Məllimə deyir. Allah ailəni qorusun, əsas oldu. Allah səni ailənə çox görməsin, canın sağlam, üzün gülsün. Necə ki, sevimlisən bizim üçün, elə bundan sonra da həmişə sevimli, dəyərli qal. Biz səni çox istəyirik. Utandı. Və beləliklə, xanımlar və bəylər, bizim toy yeməyimiz artıq sobaya yola salınır. Bir neçə dəqiqədən sonra görüşərik.
Yeməyi deyirəm, səni demək. Elə bildim mənə deyirsən. Yox, yox, yeməklə birazdan biz görüşəcəyik bir neçə dəqiqdən sonra. Hətta ümman dedi ki, gözləyin, yox, biz gözləyə bilmədik. Nəhayət ki, nə gözəl, əsl çörək batırılasıdır könüllü. Yenə başladı həmin. Çörəyimiz yoxdur bugün. Nə gözəl, nə gözəl, nə gözəl, nə gözəl. Sən nə gözəl yeməksən belə. Demişdin sənə görüşəcəyik bir neçə dəqiqdən sonra, görüşdük. Həmin, bunu qoyun ora... Yox, bura qoyun. Ha, pitənin üzərində qoymaq istəyirin ki, masamız yanmasın. Qoy, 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 ora qoyun. Sağoğlu bizi bağışlamaz ki, masamızı... Niyə belə mən Görüntünü göstərək yaxından, çox xayiş edirəm. Nə gözəl. Görüntü deyil, o mənzərədir xanım. O mənzərədir. Dadlı bir mənzərə. Hansın ki, yanına alma doğranılıb, limon var. Burada isə biz yarı dekor, yarı yeməli. Mən bunu yeməli adlandırardım. Əslində, mən ondan... yeyirəm, həmin, sən bilirsən. Dekorlar həmişə yeməli olur. Bax, xüsusilə bu tandem var ha. Orada xiyar qızarı be. Harada? Orada. Onun üçün də qızartma xiyar var. Xiyarı görməmişdim. Rəngli biber, brokli, göbələk var, bir də xiyar var. Ay Allah, necə daxtı, necə cızıldıyor, necə gözəldir. Bəh, bəh, bəh. Onun üzərində bəlkə bir göyərtidən nəsə səhər? Yoğurulacaq, göyərtidən olacaq. Bəs, həmid artıq ideya irəli sürür. Mən nəsə onu helə gördüm, gözümə helə dədi ki, onun üzərində. Niyə çörəyimiz yox deyə bizim bugün əzəb keçirdirəm? Kimin çantasında çörək var bugün? Var, Rinat var səndə. Rinat nəmişə çörəyi var, çörəklə oğlandı. Bir parça. Brokoli düzürük yanına, göbələ düzürük, rəngli biber düzürük, qızardılmış xiyar düzürük. Almanın üzərinə isə pomidor qoyduq, qızarmış pomidor. Könül bunu çox... Bir nəfərliydi. Yox. İki nəfərdir. İki nəfərdir. Hətta belə iki mənim kimi yeməyə həvəsi olan insanlar düşündür. Çox... Doyumludur əslində. Mən əmə bu yeməyə doymadım deyərdim, dadım doymadım. Hələ görüntüsündən gedir, Səbət, bir də onu dadandan sonra gör, nə fikirlər bildirəcək. Dadandan sonra isə yedim qalmadı deyəcək. Bax, bu görüntü əslində bizim izlədiyimiz, yaxından gördüyümüzdür. Dadmaq istəsəniz isə hara gedirsiniz? Nübar Ailəvi restoranına, istirahat mərkəzinə gedirsiniz. Niyə istirahat mərkəzi deyirik? Çünki biz orada həm istirahat edirik, həm... Mədəmiz, qarnımız bayram eləyir. Çünki çox dadlı yeməklər bizə təqdim olunur orada. Milli və Avropa mətbəxi xəmir xörəkləri, qış aylarının vazgeçilməsidir. Həm də ki, orada gözəl musiqilər dinləyirik, sövq alırıq. Siz danışırsınız, mən sizə yeyirəm. O gözəlliyi göstər öncə sonra. Anar, yaxından göstərək də o gözəlliyi. Anar bəy, nə qədər ki, bu bitməyib, bunu zəhmət olmasa. Xəyyan bəy, nə yaxşı ki, varsınız, nə yaxşı ki, var. Nə yaxşı ki, biz hər qalmıraq. Bugündən, hər həftə olduğu kimi, ötən ildən bəri bizimlə dostluq eləyən, əməkdaşlıq eləyən Nübar Ailəvi İstirahat Mərkəzinin şef aşbazı Xəyyan bəy Əliyev idi qovaxımız. Xəyyan bəy, bu həftə biz, siz gəldiniz qonaq, gələn həftə biz sizə qonaq gəlib eləcə, biz əsas odkü dadlı təmləri yeyirik də. Uşaqlıqda olduğu kimi evci-evci oynayırıq. Bugün biz sizdə, sabah siz bizdə belə bütün günü... Əsas odkü tamaşaçılarımız o görüntünü görürlər, necə hazırlamasına xəbərdar olurlar, amma özünüzə əziyyətə salmışsınız, gəlirsiniz günün sonunda, Nübarda dadırsınız bu təmləri və əsas odkü Nübarı artıq siz də tanıyırsınız. Elə günün ortası da gedə bilərsiniz, naharınızı da orada edə bilərsiniz, evdə yağ, nə bilim, bütün bunları eləməyə ehtiyacı yoxdur, hamısını gedirsiniz orada. Və bir də bizim, sən nə fərqimiz var, biz orada da gedib onlardan yemək yerib, burada da gedib, onlar da bizə gəlir də biz yemək. Ona görə xəyin bir daha təşəkkürümüzü bildirir. Biz isə Nübara gedə bilməsək də, Nübar bizə gəlib, amma birlikdə hamımız gedirik haram. Reklamlara. Aizik buradadırsa, DJ Aizik, demək ki, biz reklamlara vaxtında gedirik. Xəyyan bəy, görüşənə dək. Görüşürük. Gətik, gətik, gətik.
DJ Isaac bizi gözəl musiqi ilə, gözəl manu ilə geri qaytardı. Gözəlliyidə nahaqdan söhbət açmadım, çünki hal-hazırda saat, yəni vaxt xanımlara çalışacaq. Bəli, gözəllik vaxtımızdır, gözəllik saatımızdır ki, xanımlar günündən, saatindən, mövsümündən asılı olmayaraq izlərlərinə mütləq qulluq eləməlidirlər. Bu məcburdur. Gözəlliyin saatı yoxdur, gözəlliyin günü yoxdur. Siz ilin 365 günü daim gözəl görünürsünüz. Sadəcə gözəlliyi biraz qulluq eləmək lazımdır. Bəli, əslində gözəlliyin sirləri var. Onu biz bilə bilməliyik, onu siz bilirsiniz. Heç biz də bilmirik. Amma öyrənəcəyik. Biz peşəkarların yanına gedirik ki, biz də öyrənək. Bəlkə də heç öyrətməsinlər. Qulluq edirlər bəs. Etsinlər o prosedurları, biz də izləyək. Və sözlə, gözəllik saatımıza start verdik. Xanımlar, siz daha yaxın ələşin. Əslində, bəylərimizə də aiddir. Niyə də olmasın? Bəylər düz dərlərini qulluq eləməlidirlər də. Nə bilim, hələ ki gedib çıxmamışıq. Mən sənə apararaq. Plazma lifting eləməli idi, öz qanımdan yenə də bir prosedurdu o. Həmin tələ qorxuşuna gedib çıxmamışıq. Qorxundan gedib çıxabilməmiş əmələdə ki. Bu arada onu vurğulayaq ki, biz gözəlliyi haqqında danışırıqsa, profesional haqqında danışırıqsa, bizim təbii ki, bu haqda profesionalımız danışmalıdır və ona görə də bizim studiyamızın qonağı həkim, kosmetolog Saadət xanım Fərzəliyevadır. Xoş gəlib, səfa gətirmişsiniz. Ekran qarşısında əyləşən xanımlarımızı, bəylərimizi də salamlayıram. Gününüz xoş, gözəl, uğurlu keçsin. Həmişə gözəllik də deyirik biz də sizə. Bəli, əslində bir həkim kosmetologun bir də o fikirlərini çatdırması, düzgün çatdırması çox vacibdir ki, mən çox sevdim Saadət xanım da bu məqamı. Son bir neçə ayda elə kosmetologlarla tanış oldum ki, yəni, həqiqətən də. Edim nə danışa bilir, nə də əl işi var. Ümumiyyətlə, insana niyə bu... Cəsarət üçün də daha nələr eləmir, nələr ki, biraz dilə gəlsin, bir üç kəlmə öyrəndiklərini desin, amma onunla təbii ki, iş keçmir. Çünki bəzən, ümumiyyətlə, bizim xalqımızda, bu Azərbaycanda məncə belədir, fikirləşir ki, kosmetolog hansısa bir salonda fəaliyyət göstərən sıradan bir ustadır, amma əslində həkim olmalıdır kosmetolog birinci növbədə. Gözəlliyi də çünki həkimə etibar etmək lazımdır. Ümumiyyətlə, Saadət xanım, təhsil mütləqdir. Bu işdə təhsil olmalıdır. Ay, mən filan həkim kosmetologun yanında bir iki ay getdim, oradan sirləri öyrəndim də və salam, mən də özümə bir mərkəz açım da orada çalışım deyə bir fikir yoxdur. Təhsil olmalıdır. Necə ki, mən bilirəm ki, siz Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirmişəm. Ay, maşallah, bu çox uzun bir cümlə oldu, mən deyə bilmədim. Müalicə profilaktika fakültəsini bitirmişsiniz. Bu da çox vacibdir. Bəli, mütləq vacibdir. Çünki bilirsiniz, hətta mən özüm 7 il təhsil almışıq. Bu təhsil boş-boşuna gedə bilməz, boş-boşuna alına bilməz. Elə məqamlar olur ki, inandırım sizi, proseduru edən vaxt mən yenidən gedib o anatomiya kitabını, o kitabları açıb yenidən oxuyuram. Və bəzən özümə hərdən qəribə gəlir ki, biraz öncə vurguladığınız kimi salonda, hansısa həkimin yanında, saç üstə salonuna geyib kosmetolog, mən onların cürətinə həsəd aparam ki, bunu necə edə bilirik? Sizi inandırım ki, bəzən prosedur vaxtda, öz riskli prosedurlar vaxtda, əlim əsir hətta. Yəni, o məsuliyyəti hiss eləyir insan ki, mən insan orqanizmlə işləyirəm. Orqanizmlə də əlavə bizim birinci növbədə kompleksizliyimizin, yəni özümüzü azad və özgür aparmağımızın səbəbi də bizim görünüşümüzdür, xarici görünüşümüzdür, biz daim formada qalmalıyıq və ona görə ələxsuda xanımlar çox həssasdır. Bədən hər hansısa başqa bir yerində fəsad olanda onu geyimlə, nəyəsə örtə bilirik, üz simadır, üzlə işləyir, bu necə gizlətmək olmaz. Konsultasiya vacibdir. Müalicənin 50%-i asılıdır konsultasiyadan. Əgər həkim, kosmetolog yox, tibin digər sahələrində, birinci müalicə pasiyenti inandırmaqdan, pasiyenti düzgün izahat verməkdən. Orada artıq sən inamı qazandırdınsa, o müalicəni demək olar ki, effektə olacaqdır, nəticə gözəl olacaqdır. Bunun üçün də sözsüz ki, sən biləsən nədən, bu işin elmi səviyyədə bilməlisən ki, nəyisə izah edəndə düzgün izah etməyi bacarasan. Tam razıyam. Səadət xanım, qış aylarında xüsusilə bu xanımlarda problem üzə çıxır. Bu da dəri quruluğudur. Ümumiyyətlə, dərimiz nə üçün quruyur? Niyə bəzilərində bu mövsümü olur, bəzilərində ümumiyyətlə dəri quruluğu ilin 365 günü davam edir? Ümumiyyətlə, dəri quruluğu nədir? Bəlkə bundan danışaq.
Dəri quruluğu, ümumiyyətlə, əgər mövsümlə əlaqələndiriksə, sözsüz ki, yayda, biz yayda dincəlməyə gedirik, günəş vanası qəbul edirik. Bunlardan sonra dəridə sözsüz ki, quruma mövsüm, qış ayına nisbətən yayda daha çox olacaq. Və yaydan sonra dəridə quruma və ləkələrin artması müşahidə olunur. Və biz bunu bütün il boyu başlayırıq bundan mübarizə aparmağa. Amma bu mövsümü qoyduq bir kənara, dərinin özündə biz bir şey unutmamalıyıq ki, orqanizmdə bioloji qocalma deyilən bir şey var. Yəni, bioloji qocalma gedir. Biz bunu dayandıra bilmərik, sadəcə qarşısını ala bilərik. Bunun üçün bir çox müalicə üsulları var, mezoterapiya, biorevitalizasiya, plazma, lifting, bunlar haqqında biraz sonra danışarıq. Ümumiyyətlə, dəridə qocalma başlayır 18 yaşdan. 18 yaşından dəridə qocalma başlayır. Əslində, bu çox tezdir. Qocalma belə gəncləşir. Dərinin amma öz bio yaşları var imiş sənim. 18 yaşından başlayır, 30 yaşından sürətli qocalma başlayır. Dərini quruluğunu, dərini quruluğa gətirib çıxardan səbəblərdən biri, orqanizmdə dərinin orta qatı dermada hüceyrələr var ki, onlar gialuron turşusu sintez edir. Gialuron turşusu nədir? Bu sanki, belə biraz izah edim, sanki qubqadır, suyu çəkir özünə. Süngər özünə çəkir. Süngər də suyu çəkir özünə və dərinin altında o nəmliyi bərpa edir. Və bu, orqanizm 30 yaşa qədər bunu, dəri özü sintez edir. 30 yaşdan sonra bu demək olar ki, kəskin surətdə azalır və kəskin surətdə qocalma əlamətləri başlayır. Ona görə də biz 30 yaşa qədər qadınlara, cavan xanımlara iynə, inyeksiyon terapiyanı çox məsləhət görmürük. Kremlərlə, losyonlarla biz bunların qarşısını ala bilirik. Çünki axı orqanizmin özünün sintez edir, gialuron turşusu. Bizə köməyi var. Deposu var. Deposu var. Amma 30 yaşdan sonra bu depo azaldığına görə biz məcburuq artıq xaricdən birbaşa dərinin altına yeridək gialuron turşusunu ki, dərinin nəmliyini bərpa edək. Dəri quruluğu gətirir, çıxardır dəridə qırışların yaranmasına. Və bu qırışlar itir, dərinin elastikliyi itir və başlayır dəridə qırışların yaranmasına. Var mimiki qırışlar, var statik qırışlar. Biz bunlara ayırd etməliyik. Mimiki qırışlar dərinin quruluğu ilə əlaqəsi yoxdur. O, insanın mimikasından asılıdır. İnsan çox mimikadan istifadə edirsə, bu qırışlar yanır. Yəni, bunu sadəcə botoksla aradan götürəcəyik. Bu, ayrı bir müalicə üsuludur. Amma xırda qırışlar ki, üzüm digər yanaqda, dodaq ətrafında, bu hissələrdə yaranan xırda qırışların yaranma səbəbi dedik ki, dəri quruluğudur və bunun üçün istifadə edirik mezoterapiya və biorevitalizasiya və plazma lifting prosedurlarından. Mezoterapiyadır, biorevitalizasiya. Yenə də deyə bilmədim. Yəni, adamın dildə dolaşır, amma əslində adı kimi özü mürəkkəb bir prosedur deyil. Çünki xanımların son zamanlarda ən çox istifadə etdiyi prosedurlar. Daha çox müraciət olunur bu prosedurlara. Yəni, orada inyeksiyalar hansılardan istifadə olunur və ümumiyyətlə, hansı məsləhətdə, hansı yaşda, hansı dəri tiplərinə görə uyğunlanır. Ümumiyyətlə, biraz da sualı mən daha dərinləşdim. Ümumiyyətlə, bu iki prosedurun fərqi bir-birindən nədədir? Hansı yaşda olan və yaxud da hansı problemlə üzləşən xanımlar hansı prosedura daha çox müraciət eləməlidirlər? Pasiyent gələn zaman biz elə hər kəsə meza və ya biorevitalizasiyanı tədbiq etmirik və yaxud da pasiyent gəlir, özü istəyirsə, mən bunu istəyirəm. O, yəni, işidir, haradansa meza var, mən meza istəyirəm. 50 yaşında qadın gəlir mezoterapiya prosedura. Buna nə effekt verəcək? Heç bir effekt verməyəcəkdir. Bu zaman həkim onu ayırmalıdır. Mezoterapiya nədir? Mezoterapiya bioloji aktiv maddələrin birə sadələşdirir. Yəni, bir neçə komponentlər, gialuron turşusu, vitaminlər, ləkə əleyhinə olan komponentlər, amin turşular, bunları dəri altına yeridirik. Və bu zaman mezopreparatlardır ki, bunlar da fərqlənir. Hər dəri tipinə uyğun biz bunu seçirik. Yəni, bir preparatı hər kəsə gələnə vura bilmərik. Pasiyent gəlir, biz baxırıq, ləkə əleyhinə mezoterapiya ayrıdır. Burada xüsusi preparatlardır ki, onların tərkibində sırf ləkə, melanin sintezinə azaldan komponentlərdir. Bundan sonra dəri quruluğuna görə anti-age deyilir. Bunun üçün mezoterapiya
ayrı preparatlarda, mezoterapiyada ayrı preparatlardan istifadə olunur. Kuperoz əleyhinə, yəni dərinin görürük ki, bəzi xanımlarda dəridə kapilyar seti, kapilyar toru yaranır. Bunun üçün damar divarını möhkəmləndirmək üçün ayrı mezokokteyllərdən, saç dökülməsinə görə ayrı mezokokteyllərdən, bədən arıqlatmaq, pi toxumasını əritmək üçün ayrı mezokokteyllərdən istifadə olunur və bunun kimi bir çox var burada. Biorevitalizasiya və mezokokteyllərə bir şey qeyd edeyim ki, mezokokteyllərdə tərkibində bir çox komponent olur, amma hər komponentin dozası çox zəif olur, konsentrasiyası. Və buradan belə nəticə, əgər konsentrasiya zəifdirsə, dozası zəifdirsə, deməli, problemi az olan xanımlara biz onu icra edəcəyik. Yəni, bu 30 yaşa qədər daha məsləhətlidir mezoterapiya. Amma biorevitalizasiyada isə tərkibində bir və yaxud da iki komponent olur. Əsas olur gialuron turşusu. Və mezoterapiyada da, mezopreparatlarda da tərkibində gialuron turşusu olur. Amma orada gialuron turşusunun dozası, konsentrasiyası, faizi çox aşağı olur. Ona görə də biz onu cavan xanımlara, 30 yaşa qədər. Biorevitalizasiyada isə gialuron turşusu çox yüksək faizi çox olduğuna görə biz artıq burada problemli, yəni 30 yaşdan yuxarı qocalma əleyhinə daha çox bundan istifadə edirik. Və biorevitalizantların da tərkibində dedik ki, 1-2 komponent olur. Əsas gialuron turşusu və yanaşı köməkçi hansısa komponent, amin turşuları və yaxud da digər komponentlər ola bilir. Bu da individual olaraq, yəni dəriyə bağlıdır. Bu seçilir, individual mütləq seçilir. Seçilməli. Yaş və dəri. Yəni, qonşunun xanımında eşitdim, mən də gedim bundan edim deyə bir fikir yoxdur əslində. Burada mütləq baxırıq, pasiyent gəlir, baxırıq ləkə əleyhinə olunmalıdır, kuperoz əleyhinə olunmalıdır. Məsələn, əgər xanımın üzündə kapilyar set varsa, biz ona götürək anti-age, yəni həmin bu gialuron turşu tərkibli biorevitalizant vuranda, bu onu daha da həssaslaşdıracaq, daha da problemi qabar. Ona görə biz burada qocalma əleyhinə, hələ ki qoyuruq bir kənara, xanımda kapilyar seti üzdə olan o damar həssaslığını, damar divarını möhkəmləndiririk, ondan sonra keçirik digər prosedurlara. Birinci müalicə, daha sonra isə gözəllik. Əslində, xanımların gözəlliyindən danışırıq da, Həmid, tam yerinə düşüb ki, bir də evimizin gözəlliyini vurgulayaq. Evimizin gözəlliyindən yoxdur, çünki bizim evimizin gözəlliyi də, keyfiyyəti də, təmiri də, SD Group təmir tikinti və dizayn şirkətindəndir. SD Group-un imzasını daşıyan hər bir evdə gözəl aura və daim səhərlər oyandığınız yüksək enerji olacaq ki, SD Group çünki öz işində profesionaldır və sizin nə istədiyinizi sizdən yaxşı bilir. Bu sözümə tam əminim, sizdən də yaxşı bilir, bizdən də yaxşı bilir. Bunu qədər SD Group-a müraciət edin. Bəli, xüsusilə vurğulayaq ki, SD Group-da siz indirim istəyə bilərsiniz, bu indirimlər sizə olacaq, amma inanın ki, bunun keyfiyyətə heç bir təsir olmayacaq. Haqqında danışdığımız SD Group təmir və tikinti şirkətinin görüntülərini izləyək və studiyamıza qayda. Bünövrə möhkəmdirsə, nəticə ürək açan olar. Təmir və tikinti işlərinizin bünövrəsini SD Group-la qoyun. 2005-ci ildə fəaliyyət göstərən SD Group təmir tikinti Bakı şəhərində və ölkənin digər regionlarında fəaliyyət göstərir. Əsas fəaliyyət istiqamətimiz mənzil, villa və ofislərin layihələndirilməsi, inşa edilməsi və dizayn daxil olmaqla müxtəlif xidmətlər təklif etməkdir. Böyük təcrübə, yeni texnologiya və peşəkar heyətimiz sayəsində qəbul edilən sifarişlər yüksək keyfiyyətlə və zəmanətlə təhvil verir. Bax belə, o gözəlliyi izlədik və Sədət xan, mən sizə təşəkkür eləyəcəm gəldiyiniz üçün. Həqiqətən, peşəkar ona söhbət tamam başqadır da, insana zövq verir. Təbii ki, hər bir problemin həllini də tapdıq, hər bir problemin çözümünü də tapdıq və mən ümid varam ki, xanımlar da öz gözəlliyini etibar edərkən artıq düzgün ünvana müraciət edəcək ki, daha sonra o gözəllik, yaratdığınız gözəllik sizə fəsadlar yaratmasın və o profesionaldır. Bugün bizim qonağımız idi, həkim, kosmetolog Sədət xanım Fərzəliyeva. Təşəkkür Tezliklə görüşək yenidən. Daim elə gözəlliyi yaratmaq sizin işiniz olsun. Biz sağ hazırda reklamlara gedirik. Azik, gedək. Soyuqdan donmuş DJ Azik bizi buz kimi reklamlara apar. Getdi Azik, getdi reklamlar. Mən bu alov tumanının altında yana yana en sonunda kül oldum. Sen kibritin yanmayan ucunda bir
Kim yatmış, kim ayağın evinde? Mina kimi partlamağa hazır olan Mina bizimle. Hoş geldin, sefa getirdin. Hoş geldin. Renarda istirelim. Eyleş. Dört kürsümüz var. Elə bil ki özürüm. Maşallah. Burada otursam bəlkə. Renarda istirelim. Hoş gördük. Hoş gördük. Necə dişler? Yaxşım, salamatçılıq, yavaş yavaş. Güç. Hiç çalışıram. İstəyirik. Deməli, illər öncə, fərqli bir obrazda, çox belə çılğın bir tərzdə, bir rap deyən bir xanım çıxdı. Balaca qızcığaz deyənə. Deyə, qızcığaz deyə bilmirəm. Siz öz aranızda bir-birinizə deyə bilirsiniz. Biz bəllərə yaraşmır qızcığaz. Bu etik cəhətdən olmaz. Yaxşı deyənə. Qız çıxdı demək olmaz. Bir xanım çıxdı efirlərə və başladı ki, rap deməyə insanların ən yaralı yerlərinə toxunmağa, ən yaralı xalq artisti olmaq istəyirəm, şöhrət orucunun sahibi olmaq istəyirəm, onu istəyirəm, bunu istəyirəm, istəyirəm, birdən olsun, heykəl olsun, güllər olsun, oldu mu onlar? Və illər keçəndən sonra sən dəyişdin birdən-birə. Gördün, elə olmur, belə mi oldu, olacağını düşündün, oldu? Yoxsa necə? Əlbəttə ki, o mahnılar mənə çox xoş idi oxumaq. Çünki Azərbaycana yeni bir janrda gəlmişdim. O janrda demək olar ki, oxuyan müğənnimiz yox idi. Obrazda bir proyekt idi mi? Bəli, bəli, bir obraz idi, düşünürəm, o Mina.
ona görə elə çılğın görsənirdi. Amma əslində həyatda, yəni necə varam eləyəm, sakitəm. Yox, bir neçə dəfə Facebook statuslarından rastlamışdım. Mən Facebookdan çox istifadə edən insan deyiləm. Və Mina sanki orada top atəşinə tutanlara öz obrazını qorumağa çalışırdı onların qarşısındakı. Belədir Mina, yəni istəyirsiniz qəbul edin, yəni onsuz da siz özünüzü məndə tapacaqsınız. Əslində bu xanımın yol yoldaşı olandan sonra da başa düşdüm ki, tam əslində olduğu kimidir. Fərqli obraza düşməyə ehtiyac yoxdur. Həm də ki, bax, özü də söylədi, bir Azərbaycan xanımı bəlli bir yaşda təbii ki, elə bax, bu obrazda olmalıdır. Bir də üstə gəl, onu da əlavə etsək ki, o səsi ilə və obraz ilə Azərbaycanı hüdudlarımızdan kənarda təmsil eləyir. Bəli. Bunun üçün də bu çox vacibdir. Bəli, eləyir, dim. Din, niyə din eləyir? Mənim keyfim körlanır onu elə deyəndə. Niyə Mina? Nə oldu? Mən o yarışmaya getmədim, qatılmadım. Çünki orada, baxmışsınız da, jürilər də orada mənə dedi ki, hamıya orada bildirdi ki, yəni Mina Azərbaycanda sözünü demiş, müğənni kimidir, hamı onu tanıyır. Sadəcə gəldi özünü sınamağa. Ora məni aparmışdı Seda Sayan, Bakıya gəlmişdi. Mən sadəcə ona müraciət elədim ki, necə mənə kömək eləyə bilərsiniz? Türkiyədə istəyirəm biraz irəli getmək və yaxud da şirkətlər varsa onlarla müqavilə üzrə çalışmaq falan filan. O mənə dedi ki, mən o səs Türkiyədə jüri olacam, sən gələrsən özünü sınayarsan inşallah orada. Mən getdim, sonra Seda xanım mənə zəyən vurdu ki, sən Azərbaycanda proqrama qatılmısan, həm də ikinci dəfə gəlməyin bura məsləhət deyil. Bu, bəlli reality show-dan gedir söhbət. Yəni, bu yaxınlarda olan söhbətdir bu. Bəli, bəli. İstəmədim qəbulanmaq sadəcə və düşündüm ki, getməməyim daha məsləhət olar. Necə ki, səs toplayıb yarışmadan özü tərk eləyən xanım kimi deyib, geçmə səs Türkiyə, niyə gedirəm? Səhər qatdın ki, siz məni seçdiniz, amma mən sizi seçmə Necə ki, gəlişi özünə məxsus oldu və bundan sonra o özünə məxsusluğu qoruyacaq. Gedişin olmasın inşallah. Sənətdə artıq bir dəfə getmirsən, fəslə vermirsən, bundan sonra uğurlarım olur. Dəstək var mı? Dəstək? Yəni, ən azından belə deyək də, bu işin peşəkarları tərəfindən. Təbii, mən Elnarəmizə burada xüsusilə salamlayıram. Siz qohumsuz, mənim illər uzun o doğmamdır Elnarə. Təbii ki, o başqa, o ailədən gələn dəstək. Bir də bu işin peşəkarlarından. Dostlar, tanışlar? Hələ ki, yoxdur. Çünki təzə başlamışam. Hər şey biraz ani baş verdiyindən. Biraz tərəddüd edirəm, yəni kimdənsə işləməyə. Biraz fikirləşirəm. Hər halda. Çünki uçuruma da gedə bilərsən, tam yüksək də qalxa bilərsən. Bəli. Təkliflər var. Mən düşünürəm ki, maddiyyat olandan sonra müğənni özünün prodüseri ola bilər. Aha. Bəli. Bunu Mina dedi, biz demədik. Bəli. Ola bilər, mən düşünürəm. Əgər müğənnin təbii ki, şov biznesi nəbzini tutmaq bacarığı varsa, niyə də olmasın. Amma ki, bəzən var ki, təbii ki, hal-hazırda bizdə əsr prodüsorlar azdır. Misal üçün, Anar Mədətov çox yaxşı protejələr, yəni bildiyidir, layihələr çalışır. Niyə? Çünki o bilir ki, onun ifaçısı nə oxumalıdır, nə oxusa tutar, nə oxusa tutmaz. Amma digər prodüsorlar sadəcə mahnını verir müğənnidir. İçindən birini seç, o mahnıdır burada. Müğənni özü seçir, o mahnı ya tutur, ya tutur. Əsas mahnıdır məncə. Mahnı seçimidir və klipdir. Klip hal-hazırda vacibdir, ümumiyyətlə, Azərbaycanda yoxsa yox? Məncə vacibdir. Amma baxa, yəni, necə klip? Prestij üçün yoxsa izlənmək üçün? İzlənmək üçün, əlbəttə. Artıq musiqili kanallarımız var. Musiqili kanallarımız var, amma onunla paralel bir çox müğənnilər də düşünürlər ki, mən bu klipə çəkdiyim xərci digər işlərə çəkərəm. Çünki əgər mahnı bəyənilibsə, onu sadəcə bir fotonun üzərində də təqdim eləyib, YouTube-da baxış sayı toplamaq olar, yetər ki, mahnı bəyənilsin. Belə düşünün müğənnilərimiz də var. Sadəcə prestij üçün mənim bu il müsbət işlərimin arasında klipim oldu deyə düşünənlər də var. Necə ki, hər zaman bunu Günay İbrahimli söylüyor ki, mən ən azından xarici layihələr bir proyekt göndərəndə mən kliplərimi keyfiyyətli göndərməyi düşünürəm. Sadəcə bir fotonun üzərində mahnı deyil. Təbii, elə olmalıdır. Profesional müğənni məncə elə olmalıdır. Ona görə günah xaricdə işləyəcək. Bəli, inşallah. Necə Türkiyədə, məsələn, Türkiyədə çox müğənnilər var, amma onlar bizim müğənniləri daha çox bəyənir. Yəni, bizim ifalarımız üçün ürəkləri gedir ki, necə gözəl ifa edirlər. Amma biz onlar kimi dəyər vermirik bəzən sənətçilərə. Ona görə
belə necə belə lori dildə desə yerimizdə belə. Valla bir söz deyim, onların da magazin programlarını, digər programlarını izləyirəm. Onlar da bir-birinin ifaçlarını vurur. Yəni onlar öz aralarında özlərini vurur. Onlar daha çox vurur. O reyting, yəni orada paparazzi var, orada başqa cürədir sanki. Orada başqa cürədir, tamam da, amma yəni misal üçün Demet Akalın'ı az öncə göstərdim örnək olaraq. İllərlə səngiməyən bir dava var ki, mən qarşı tərəfi daha çox sevirəm. Çünki onun ən azından səsi və sənəti var. Demet ancaq danışıb gülməklə tutuzduran bir ifaçıdır. Və playback sənəçisi deyilər özlərə. Yəni bizdə Azərbaycanda da bu var axı. İki müğənni bir-birinə artıq düşmən kəsildisə, kəsildi. İllər sonra barışa bilərlər, amma o qırğın yenə də o kadrlar qalır olsa da. Arxiv var. Arxiv var. Necə ki, biz arxivdə Minanı bugün tam fərqli obrazını görsək də xatırlamaq üçün mütləq o obrazı da geri dönürük və əsas odur ki, hər obrazı da özünü sevdirməyə bacaracaq xanım. Söz verib 2019 inşallah Mina üçün də düşərli olacaq. İnşallah, Mina bu il partlayacaq nəhayət. Mina partlayacaq. Təşəkkür etsin, Ayca. Bomba kimi partlayacaq. Bomba kimi partlayacaq. Yəni ki, yaxşı mənada və o partlayışdan sizə çoxlu musiqilər, çoxlu gözəl kliplər və yeni tərzdə fotosessiyalar olacaq inşallah ki, onları mən sənə yaraşdırım əslində. Fərqli obrazlar edə bilərsin. Bax belə. Belə. Təşəkkür bir daha gəldiyin üçün. Mən təşəkkür edirəm dəvətiniz üçün. Xeyri uğur olsun yenə verilişiniz. Bugünlük sonuncu ifanı işləyirik Minadan. Bir evun var kalede, biri de pazarda dur, biri de pazarda dur, biri de pazarda dur. Ayrı düştüm yarimden, bilin ki nazardan dur, bilin ki nazardan dur, bilin ki nazardan dur. Çatma kaşlarını da al vereyim bu cani. Nayin olma, nayin ol, nayin olma kurban öz. Çatma kaşlarını da al vereyim bu cani. Thank you.
Bəli, və nəhayət ki, kim yatmış, kim oyağı evindən, onların da avazı, onların da səsi sizin evlərə qədər gəldi, çatdı. Xalqın sevimli ulduzları, hər birimizin çox sevdiyi Eldəniz Məmmədov və Azərbaycan Respublikasının əməkdar artisti Babək Niftəliyev, xoş gəlib, səfa yatırmısınız. Çox sağ olun, Həmət bəy, təşəkkür edirəm, Kəlif xanım, sizlərə təşəkkür edirəm ki, bizi bu gözəl baxımlı verişinizə dəvət eləmişsiniz, ilk dəfədir sizin qonağınızıq. Mən şad oldum ki, bir yerdə gəlmişik, mənim sənətkər qardaşımla bir yerdə. Çox sağ olun, salamlayıram mən də bütün televiziya tamaşaçılarımızı. Əvvəla sizə verilişinizə uğurlar arz edirik. İnşallah uğurlar da, uğurlu da olacaq. İkiniz də mənə çox əziz insanlarsınız. İllərdir sizi tanıyıraq, ikinizi də demək olar ki. 11 il olar, 12 il sizi tanıyırıq. Həmidi də ki, mən elə Həmidi uşaq vaxtından Həmid biz bir yerdə, bizim məhəllədə böyüyüb. Bu arada 7-ci Mikayına çoxlu-çoxlu salamlar, buradan hər kəsi salamlayıram. Bəyək deyirəm ki, yəni Həmidin anası Həmid üçün doğrudan da çox, bütün valideynlər əziyyət çəkir evlad üçün. Həmid üçün xüsusi belə çox əziyyəti olan bir insandır. Anaların anasının əlindən öpürəm və Allah canı sağlığı versin. Həmidin doğrudan da çox belə, hər bir gördüyü işi bir gün bir-iki skrip yapardı, sonra rəqs apardı, sonra... Televiziya, rəqsam bu insanın gəlmiş. Uşaqlığı olmuyor, uşaqda, məhlədə bu uşaqla oynamıyor bu. Ancaq anası aparır. Ancaq tonlarda olmuyor. Elə bilirdi, Həmidi mən yaxşı tanıyıram, sən Eldəniz məndən yaxşı tanıyır. Çox, çox yaxşı tanıyırlar. Onlar yaxşı tanıyırlar. Və o gün ortalarda o yüksək səslə qoyduğum anılardı, onlar hamısından da yaxşı bilir. Belənçinəm, bəli, uşaqlıq xatirələrini biraz qayıtdıq. Nəhayət ki, gəldiniz, nəhayət ki, bizim evimizdəsiniz, bizə çox xoşdur siz ikinizi də görmək. Çünki xalqın ən azından həqiqətən də dəyərli sənətkarlarısınız və sevilirsiniz. Hansı el məclisində getsək, maşallah, ən azından oradan sizin sədanınız, avazınız gəlir. Özlərinin də gəlməsə, tələbələrinin mütləq gələcək. Bəli. Tələbələriniz səsgür sağ olun. Maşallah, yəni həqiqətən sizin dəstək olduğunuz insanlar çoxdur, bilirəm onların. Qoy, deyin Babək, bu yaxınlarda elə bir el şənliyində idik, bir gənc, bizim cavan bir oğlan əyləşib, sadəcə Babək dedi ki, bir mahnı oxusun Eldəniz. Mən elə bildim ki, bəlkə də bu insan bir 10 il, 20 ildə səhnədədir. O qədər peşəkarlıqla səhnə duruşu, təqdimatı. Tələbəmdir, hikmətdir. Səhv eləmirəmsə, familiyası Şükürovdur. O, türk yolu oxuyan. Yox, yox, yox. Türk yolu oxuyan Elçindir. Başla, çoxdur, həm tələbələrim. Tələbələrim çoxdur. Yəni, ASF Sənalı Adına Musiqi Kollecində dərs deyirəm. Sumqayıt Musiqi Kollecində dərs deyirəm. Tələbələrimizin sayı həddindən artıq çoxdur. Çünki muğamımıza, milli musiqimizə dövlətimizin böyük bir diqqəti, qayğısı var. Ona görə tələbələrimiz can atır ki, milli musiqi öyrənsinlər, muğamlarımızın sirlərini öyrənsinlər və bizlər də çalışdığım qədər çalışıram ki, onlara muğamın sirlərini bildiyim qədər mən də öyrədəm.
Artıq çünki bizim də ustadlarımız olub və var. Bugünkü gündə də biz ustadlarımıza borçluyuq. Bugünkü günə gəlib çatmağımıza görə, bugünkü yerə görə. Çünki ustadlarımızın, müəllimlərimizin bizim üzərimizdə böyük əziyyətləri var ki, biz gəlib bu səviyyə gəlib çatmışıq. Bizlər də artıq gənclərimizə dəstək olmalıyıq ki, onlar da qabağa getsinlər, onlar da milli musiqini, necə deyim, dərindən mənimsəsinlər və onlara sevdirək. Əslində, çox sevinici bir haldır. Çünki 4-5 il bundan öncə nəzər salsaq, hər kəs pop musiqisində, show biznesə can atırdısa, bugün hər kəs o klassik bir duruşda o muğamı, o milli musiqilərə gənclərdən söhbət gedir təbii ki, can atırlar və hər kəs sirlərini öyrənməyə çalışır. Kim də alınır, kim də alınmır, amma hər kəsə bol uğur arzu edirik bizdə. Və onu da unutmayaq ki, muğam bizim sözün əsr mənasında təbii sərvətimizdir. Bu söz çox milli sərvətimizdir. Həqiqətində milli sərvətimizdir. Azərbaycan musiqisinin incisidir də muğamımız. Yəni əgər italyanlar və ya tanımadığımız, yəni bizim dilimizi bilməyən millət bu musiqiyə qulaq asıb ağlayırsa, biz niyə özümüz bu musiqiyə qiymət verməməliyik? Həmid bəy, sizin sözünüzə qüvvət. Həqiqətən muğam janrı elə bir janrdır ki, o bir çox ölkələrdə var. Məsələn, Hindistanda var, o özbəklərdə var, türklərdə var, uzun hava deyirlər. Məsələn, bir çox ölkələr ərəblərdə var, bir çox yaxın şərqdə var bu. Muğam yaxın şərqdən doğan bir muğamdır, janrdır. Və mən deyərdim ki, artıq biz muğama ev sahibliyə eləyirik. Çünki qabaqlar belə idi ki, məsələn, mən Şərq Təranələri adlı festivalda iştirak eləyəndə, orada 48 ölkənin içərisində mən Azərbaycanın bayrağını gördüm, gözlərim yaşardı, doldu ki, nə yaxşı ki, Azərbaycanın bayrağı var, yəni orada dalğalanır həmin ölkə Özbəkistanda və biz də deyirdik, kaş elə bir şey olardı ki, bizə də qonaq gələrdilər. İndi artıq bizdə beynəlxalq müsabiqələr keçirilir və yəni gəlirlər, bizlərə qonaq gəlirlər və bizlər də onların musiqisini eşidirik. Yəni, böyük bir janrdır. Biz onları ancaq muğamla heyrətləndirə bilərik. Ayrı başqa janrdan çətin alır. Bəli, çünki digər janrları bəlkə də dünya musiqisidir. Hər kəs dinləyə bilər, hər kəs onu təqdim edə bilər. Amma musiqinin dili yoxdur. Elə bizim muğamımız da bütün dünya ona görə səs salıb. Həmçinin Babəkin sözünə qüvvət, biz yetərincə, layiqincə ev sahibliyi edə bilirik. Qonaqları qəbul edə bilirik və musiqimizlə, Bakımızın, Azərbaycanımızın gözəlliyi ilə onları da heyran qoya bilirik. Təbii ki, muğamımızla bərabər az öncə də soruşdum. Nəinki musiqimizlə, milli mətbəximizlə, onda musiqi mədəniyyətimizlə, onda necə deyim? Tarixi abidələrimizlə. Bəli, tarixi abidələrimizlə. Ən az Azərbaycanın çox qədim tarixi var. Dövlət baxımından, say baxımından az olsaq da, lakin dünyaya səs sala bilirik. Dünyaya səs saldığımız daha dünya qalıqdır. Say baxımından niyə azıq ki? 60 milyonuq, maşallah. Maşallah. Dünya üzrə təbii ki, əgər ki, öz nüfuzumuzdan söhbət gedirsə, təbii ki, bir çox kənar dövlətlərə baxanda biraz az olsaq da, amma ən azından səviyyəcə onlardan heç də geri qalmaq. Amma onu da vurgulamaq, bəlkə də 10 illiklər öncə hansısa bir xarici ölkədə Azərbaycan deyincə tanımazdılarsa, indi Azərbaycan deyincə bizim sənətkarlarımız tanınır, muğam ifaçılarımız tanınır, onunla bərabər bizim kulinariyamız, mətbəximizi tanıdan insanlar var, idmanımızı tanıdan insanlar var ki, artıq Azərbaycan tanınır yetərincə və bunu da artıq şübhəsi olmadan dostlarımız da təsdiqləyir. Bunda sizin əziyyətiniz, imzanız var təbii ki, danılmazdır. Bilirsiniz necədir, Könül xanım? Yəni, bu əziyyətə qiymət verən bizim dövlətimizdir. Qiymət verirlər, onlar da bu məsuliyyəti dərk edirlər ki, qiymət var bu sənətə, bu idmana. Hər bir sahədə diqqət qayğı var. Ona görə bizlər də heç vaxt pis oxumağa ixtiyarımız yoxdur və gecə və gündüz çalışmalıyıq və layiqincə də dövlətimizi, xalqımızı, millətimizi, respublikamızı layiqincə də təmsil etməliyik. Bəli, mən arzu edirəm ki, necə ki siz layiqincə təmsil etmişsiniz, sizdən öyrənən o tələbələriniz ki var, gənclər, onlar da bax bu yolu doğru düzgün tutsunlar. Necə ki sizin ustadlarınız bu yolu sizə göstərir. İnşallah. Çünki dostlarımdır deyə deməyəcəm də, amma hər iki dəyərli sənətkar həm insani keyfiyyətlərinə, həm də səhnə mədəniyyətinə görə bir nümunədirlər. Təbii ki, sizdən qaynaqlanan o sirləri öyrənən tələbələr də həm tərbiyəli, həm səhnə mədəniyyətdə olmalıdırlar. Nəticədə qazanan Azərbaycandır, Azərbaycan adına qazanan uğurdu və öz adımızda tamaşaçılardır ki, bizim qulağımız, ruhumuz qidalanır. Söz-sözü çəkir. Həqiqətən çox maraqlı söhbət gedir və
mənim tələbələrim ki var, bir neçələri gəldi, görürəm yaxşı səsləri var, amca üzündə bu qanlarında tük saxlayır. Deyirəm, ay bala, sən bu qaval tutacaqsan birazdan, çıxıb səhnədə oxuyacaqsan, məsələn, vokalist olsan, vokalist olsan, caz oxusan, mən razıyam. Amma muğam canlı, babalarımızdan onda gələk, biz xan şüriz qızı saqqalıda görəkdir oxuyan kimi, keçəsi oğlu Məhəmmədi, Məşədi Məhəmməd Fərzəliyevi. Yəni, bunları, yəni biz dədə babadan bu muğam canlı biraz ağır canlı olduğuna görə, ona görə burada geyiminə, kezibinə, hər bir şey... Səliqə olmalı. İmizdə diqqət yayınmamalıdır. Artıq tamaşaçı birbaşa səsin seyrinə çıxmalıdır. Yəni, ifaçının geyimində hansısa bir aksesuarına və ya saqqalına və ya saçına deyil. Və dədə babadan da, tarixdən də belə gəlib ki, o vaxt xanəndələrimiz həmişə səliqəli olmaq məcburiyyətində idi və ona görə də həmişə təraş olunardılar, saqqalsız çıxardılar və elə o adətdə o gündən İfaçılarına aiddir. Yəni, mənim tələbələrimdə oldu ki, mən sözüm biri gördüm, sözümə baxmadı, dedim, mən səni tələbəlikdən çıxardıram. Çıx sinifdən. Git başqa müəllimin tələbəsi oldu. Mən çıxartdım. Sən görəndə səbir qaçdım, əz çıxartdım. Valla, yəni görəndə səbir qaçdım. Evdəniz belə də olurmuş. Xalq mahnılarından da əlavə ara sıra olur ki, tutarı bəstəkar mahnıları da olur. İfa edirik, ağladırıq, əlbət oxunuruq. Var mı sırada, yəni hansısa bir yeniliklərimiz olacaq mı? Hələ xüsusda qış mövsümündə niyə görürsə, biz o səslərə daha çox verirəm. Əslində, Həmid nəyə nəzərdə tutur? Dünən deyəndə ki, bizim dostlarımız, Babək və Eldəniz efimizin qonağı olacaq. Biz yerə də xatırlatmaq üçün, biləyəm ki, Babək də sevir, can-candan ayrı qalarsa, dinlədiyi, çünki o ifanı elə bir efirim olub ki, dəfələrlə, iki dəfə, üç dəfə səsləndirməsini rica etmiş Eldənizdən və həqiqətən bunun davamını istəyirik. Həmin elə bir iki kilo soğan doğramışdır. O mahlının bəstəkarı bizim dostumuz, qardaşımız. Ruslan Əhmədoğlu. Mənim də dostum Ruslan Əhmədoğlu. Buradan da salamlayırıq efir vasitəsində. Bizim yeyibikən dostumuz deyil. Ruslanın mahnısıdır. Ruslan da dərin təşəkkürümüz və o mahnıya qulaq asan dostumuza da buradan qucaq dolusu salamlarımızı göndəririk. Salamı çatdı. Həqiqətən, sırf muğam ifaçıları, məsəl üçün, mən özümün götürüm, mən bir çox janrlara, məsəl üçün, müraciət edirəm. Klassik bəstəkar mahnılara, klassik bizim aşıq havacatlarına müraciət edirəm. Özüm, yəni, bəstəkar mahnılarında ifaçıdır. Bəlkə aşıq havacatlarından birini oxuyasan indi. Gözəl olar. Gözəl olar. Əslində, çox gözəl olar, amma artıq reklamımızın zamanıdır. O qədər söhbətimiz şirin getdi ki, artıq reklamı... Reklam da şirin, şirin gəldi, çatdı. Amma gəl bir də biz baş sponsorumuzdan danışaq, bizim dostlarımızı unutmamışıq. Sponsorsuz bizim bir günümüz olmasın. Yox, iş arasındadır ki, bizim baş sponsorumuz və bizim illərimizin dostu ilə, o da Azərbaycanın ardası ilə milli sərvətindən biri sayıla bilər. Çünki Saloğlu artıq illərdir ki, Azərbaycan mebel sektorunda liderliyi və birinciliyi əldə qoruyub saxlayır. Sizin üçün həm keyfiyyəti, həm rahatlığı, həm gözəlliyi, həm sərfəli qiyməti hamısını bir ünvanda cəmləşdirməyə çalışır və o ünvanlar artıq şəhərimizdə çoxdur. Belə ki, siz evinizə ən yaxın olan Saloğluya gedə bilərsiniz, bütün modellərə baxa bilərsiniz, bitməyən hədiyə kampaniyalarına yararlana bilərsiniz, lakin gedməyə vaxtınız yoxdursa... Onun üçün Ulduz 1441 müştəri xidmətlərinin əlaqə nömrəsidir, zəng edirsiniz və bütün kampaniyalardan yararlanıb maraqlana bilərsiniz. Əlavə onu söyləyək ki, niyə Həmid söylədi evinizə ən yaxın Saloğlu? Çünki paytaxtımızda bir çox ünvanlarda, regionlarımızda ta Amerikaya qədər gedib çatan Azərbaycan məhsulundan biz sizə danışırıq. Azərbaycanı fəxr edə biləcəyi bir məhsuldur Saloğlu Mebel Salonu. Bəli, bir Amerikanlının evində Saloğlu Mebeli varsa, bir Azərbaycanın evində o artıq mütləq olmalıdır. Gedə bilmirsiniz, elə hal-hazırda bir Saloğlunu izləyək, daha sonra reklamlara bağlanacaq. Reklamın ardınca isə dostlarımızla efirimiz davam edəcək və o ifanın növbətisini Babəkdələşdirəcəyik. Əsas hədəfi yüksək keyfiyyət və münasib qiymət olan Saloğlu mebel mağazalarında bütün mebellərdə möcüzəvi qiymətlərlə rastlaşacaqsınız. Yataq otağı, qonaq otağı və yumşaq mebel dəstlərinin qiymətlərində tətbiq olunan endirimlər sizləri qətiyyən təəccübləndirməsin. Çünki artıq Saloğlu mebel mağazalarında şagirdlərin bütün növ mebelləri fabrik satış qiymətləri ilə əldə edəcəksiniz. Ulduz 1441 nömrəsinə zəng edərək ətraflı məlumatı əldə edə bilərsiniz. Bəli, I feel good, yəni ki, mən özümü çox
xoşbəxt, yaxşı. Həm hər məndə yazmaq olar bu sözünü. Elə əla hiss edirəm. Könül, özünü necə hiss edirəm? Necə çox gülürsən? Çox yaxşı. Mənə gəl ki, axırda hansısa bir mahnı ilə sən ağlayacaqsan. Yox, bugün dostlar mənə ağlatmayacaqlar, mənə söz veriblər. Dost ağlatmadı, sonda o dost deyil. Amma həqiqətən dostlarımızı bugün, xüsusilə bugün 13 yanvar tarixini yaşayırıq. Köhnə yenilik edirik. Biz bu efirimizdə də dostlarımızın olmağı bizə çox xoşdur. Və mən təşəkkür edəcəm bütün komandaya. Çünki onlar saatlarla bizimlə bərabər çalışırlar. ARB ailəsi, biz fərqimizdəyik, bunu da söyləməliyik. Və bizi izləyən tamaşaçılar kim yatmış, kim oyaq deyərək artıq yeni ildə də biz sizin evinizə həftə sonları qonaq gəldik. Bəli, inşallah ki, bu il ərzində də siz rahat yatmağa imkan verməyəcək sizə. Yəni ki, şənbə və bazar günləri artıq televizorlarınız avtomatik olaraq özü açılacaq ki, oyanın artıq, yatmış heç kim qalmasın. Bəli, ARB ailəsinə dərinə təşəkkürümüzü bildiririk. Bütün həmkarlarımızı buradan salamlayırıq və 2019-un sizə düşərli olmasını arzu edirik. Necə ki, artıq düşərli olub. Bir çox yeni layihələr ARB-dədir və yeni simalarımız yenidə var. Yəni, əvvəldən tanıdığımız yeni simalar. Hər kəsə bol şans, bol reyting. Tək ünvanı zətən ARB-dir. Ona görə də biz fərqimizdəyik. Bəli. Dostlarımıza təşəkkür. İldəniz. Çox sağ olun, sağ olun. Nə yaxşı ki, gəldiniz. Uğurlar arzu edirik sizə bir daha verilişinizdə. Yəni, biz bilirik ki, çox siz harada olursunuzsa, o verilişlər baxımlı olur. Var olun. Uğurlar olsun. Yəni, yeni-yeni nailiyyətlərlə sevindirin tamaşaçılarınızı. Dostlarımız da həmişə yanımızda olsunlar. İnşallah. Mən də özümə bəndə sizlərə dərin təşəkkürümü bildirirəm. Həmid bəy sizlərə, Könül xanım sizlərə və sizin burada böyük bir komanda heyətiniz çalışır. Onları da salamlayıram, təşəkkürümü bildirirəm, əziyyətlərini halal eləsinlər. Sağ olsun. Lal xoşunuz. Sağ olun. Mən də istəyərdim bir gözəl bir aşıq havacatı var. Gözəldir. Gözəldir. Əslində günümüz də gözəldir. İstəyərdim onu if eləyəm sizlər. Bütün. Şirvan gözeldir, Qarabağ cənnətdir, Şirvan gözeldir.